Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Müəllimlərin işə qəbulu üzrə müsabiqənin test imtahanı mərhələsi bugün yekunlaşdı. 14 iyul tarixindən başlayan bu proses 7 iş günü ərzində həyata keçirildi. Bugün informatika, rus dili, coğrafiya, rus dili və ədəbiyyatı ixtisasları üzrə imtahan keçirilib. Bildiyiniz kimi, təhsil televiziyası bu günlər ərzində ekspertlərin iştirakı ilə sizə ixtisas suallarına aid bəzi tapşırıqları təhlil və izah etdi, onların izahını çatdırdı və bugün də biz coğrafiya ixtisasıyla bağlı bəzi sualların və çətin hesab olunan sualların izahını sizə təqdim eləyəcəyik. Ekspert qonağımız Mahir Sərkərli sizə coğrafiyayla bağlı bəzi tapşırıqları təhlil eləyəcək. Amma ona keçməzdən əvvəl, izahlarımıza keçməzdən əvvəl mən istəyərdim ki, informatika ixtisası üzrə biz suallarımızı ekranda görək. Əvvəlcə sizə doğru cavabları təqdim eləyək bütün ixtisaslar üzrə. Hazırda siz ekranda informatika üzrə 40 sualı və doğru cavablarını görürsünüz. Və biz növbəti səhifəyə keçirik. Görürsünüz, orada doğru cavablar sarı rənglə boyanıb, işarələnib. Bəli, hazırda sizə informatika üzrə suallar təqdim olunur və həmin sualların doğru cavabları təqdim olunur. Birazdan coğrafiya ixtisası üzrə bəzi suallar ekspertimiz Mahir Sərkərli tərəfindən izah olunacaq və biz sizə hazırda informatika ilə bağlı sualları təqdim edirik. Bildiyiniz kimi bugün 4 ixtisas üzrə imtahanlar keçirilib. İnformatika, rus dili, coğrafiya, rus dili və ədəbiyyatı ixtisasları üzrə imtahanlar keçirilib. Hazırda 40 sual yekunlaşdı, informatika üzrə 40 sual yekunlaşdı və biz indi rus dilindən bağlı ixtisas suallarını ekranda görəcəyik. 40 sual, ixtisas sualı sizə təqdim olunacaq və həmçinin doğru cavablarını siz görürsünüz hazırda. Rus dilindən bağlı sizə 40 sual, ümumilikdə 40 sual təqdim olunur və siz növbəli şəkildə həmin sualları ekranda görürsünüz. Doğru cavablar sarı rənglə işarələnib. Və birazdan sizə coğrafiya, rus dili və ədəbiyyatı ixtisası üzrə suallar göstəriləcək, təqdim olunacaq. Və siz hazırda rus dili ilə bağlı 40 sualı ekranda gördünüz və 40 sualın doğru cavabı sizə təqdim olundu. İndi keçək coğrafiya ixtisası üzrə suallarımıza. Hazırda coğrafiya ixtisası üzrə də 40 sual sizə təqdim olunacaq. Eləcə də doğru cavabları sizə hazırda göstərilir. Birazdan coğrafiya ilə bağlı ekspertimiz Mahir Sərkərli sizə sualları izah eləyəcək. Bildiyiniz kimi artıq test imtahanı mərhələsi yekunlaşdı. Test imtahanı mərhələsi 7 iş günü ərzində həyata keçirildi. Hazırda siz coğrafiyayla bağlı son sualları gördünüz və doğru cavabları sizə təqdim olundu. Və mümkünsə keçərdik digər sonuncu rus dili və ədəbiyyatı ixtisası üzrə suallarımıza. Hazırda siz ekranda rus dili və ədəbiyyatı ixtisası üzrə sualları və doğru cavablarını görürsünüz. Doğru cavablar sarı rənglə işarələnib. Bildiyiniz kimi, bu günlər ərzində təhsil televiziyası sizin üçün bəzi ixtisas suallarından bir neçəsini ekspertlərin köməyi ilə izah eləyir. Hazırda biz coğrafiya ixtisası üzrə bizə namizədlər tərəfindən göndərilən bəzi sualların izahını sizə təqdim eləyəcəyik. Belə, suallarımız yekunlaşdı. Bütün bugün keçirilən imtahanlar üzrə, ixtisaslar üzrə bütün sualları biz ekranda göstərdik hazırda sizin üçün və doğru cavablarını sizə təqdim elədik. İndi istəyərdim coğrafiya ilə bağlı çətin hesab olunan, Mahir müəllim, indi siz təhlil eləyəndə yəqin onları da deyəcəksiniz, doğrudan bu çətin hesab olunandı. Bu suallar bizə, çünki namizədlər tərəfindən göndərilir və onlar nömrələrlə hətta təqdim edirlər ki, bizə xahiş edir ki, ekspertlər bu sualları izah etsinlər. Və elə başlayıq birinci sualdan. Birinci sualı biz indi ekranda görəcəyik. Buyurun.
Salam, hər vaxtınız xeyir olsun. Birinci sualımız yerin hərəkəti ilə bağlı olan bir sualdır. Sualın şərti belədir. Yay gündönümü günü günorta vaxtı günəş şüalarının 21.5 bucaq altında göründüyü paralelə aid olan əlamətlər. Namizədlər bilməlidir ki, yay gündönümü günü günəş şimal tropik xətti üzərində zenitdə olur. Yəni yer kürəsinin şimal tərəfi günəşə doğru daha çox çevrilir. Şimal yarım kürəsi daha çox işıq alır. Və təbii ki, yay gündönümü günü günorta vaxtı günəş şüalarının 21.5 bucaq altında göründüyü paraleli tapmaq lazımdır. Bunu tapmaq üçün təbii ki, zenitdən, yəni 90 dərəcədən 21.5 dərəcə çıxanda 68.5 dərəcəlik bir fərq yarandığını görə bilirik. Və eyni zamanda namizədlər bilməlidir ki, şimal yarım kürəsində yay gündönümü zamanı günəş şüalarının minimum düşmə bucağı şimal qütbündədir. Bu da 23.5-dir. Deməli, buradan namizəd müəyyən etdi ki, şimal yarım kürəsində 21.5 dərəcə bucaq altında görünən bir məntəqə yoxdur. Bu paralel yalnız və yalnız cənub yarım kürəsində ola bilər. Bunu tapmaq üçün 23.5 dərəcə şimal enliyindən 45 dərəcə cənuba doğru hərəkət edərək, 68.5 dərəcə cənuba doğru hərəkət edərək 45 cənub enliyinə çatır. Və həmin paralelin 45 cənub enliyini olduğunu təyin etdikdən sonra sualın şərtlərinə nəzər yetirərək hansı şərtlərin doğru olduğunu müəyyənləşdirir. Birinci şərt belədir. Kestiyi ərazilərdə isti okyan cərəyanlarının təsiri ilə musson meşələri formalaşmışdır. Əlbəttə ki, cənub yarım kürəsində 45 cənub enliyində təbii ki, musson meşələrinin formalaşma ehtimalı daha zəifdir. Niyə görə? Çünki cənub yarım kürəsində su və quru arasında suyun payı çox olduğu üçün ümumiyyətlə musson şəraiti yaranmır. Nəticə etibarilə musson meşələrinin yaranma ehtimalı mövcud deyildir. İkinci şərtə nəzər yetirsək görə bilərik ki, şərqə doğru hərəkət edən səyyah qütb ulduzunu özündən sol tərəfdə görəcək. Cənub yarım kürəsində qütb ulduzunun görünməsi mümkün deyil, çünki yer kürə formasındadır və yerin kürə formasında olması cənub yarım kürəsində qütb ulduzunun görünməməsinə gətirib çıxarır. İkinci şərt öz əksini tapmır, doğru deyil. Üçüncü şərtə baxırıq, yalnız bir materiki kəsir. Namizədlər xəritəyə nəzər yetirsələr görə bilərlər ki, 45 cənub enliyi yalnız və yalnız cənubda Cənubi Amerika materikini kəsməkdədir. Üçüncü şərtimiz doğrudur. Dördüncü şərtdə isə günəş şüalarının maksimum düşmə bucağı 68.5 dərəcədir. Bunu tapmaq üçün namizəd yenidən məsələni həll etməlidir. 45 cənub enliyində günəş şüalarının maksimum düşmə bucağı olduğu zaman günəş cənub tropiki üzərində zenitdə olur. Yenə 45 dərəcə ilə 23.5 dərəcə arasında fərqin 21.5 dərəcə olduğunu müəyyən edir və zenitdən 21.5 çıxarkən 68.5 dərəcə bucağı müəyyən edir. Deməli, 3-cü və 4-cü şərtlərimiz doğrudur. 5-ci şərtə nəzər yetiririk. Bu paralel boyu yerin öz ox ətrafında fırlanma sürəti Madrid şəhərinin yerləşdiyi paralelin fırlanma sürətindən daha çoxdur. Madrid şəhəri Bakı şəhəri ilə eyni enlikdə yerləşdiyinə görə 40-cı paraleldə yerləşdiyi üçün biz bilirik ki, ekvatordan qütblərə doğru getdikcə yerin kürə formasında olmasını nəzərə alaraq paralellərin fırlanma sürəti azalır və o nöqtəyi nəzərdən qərar verə bilərik ki, bu paralel boyu yerin öz ox ətrafında fırlanma sürəti Madrid şəhərinin yerləşdiyi paralelin fırlanma sürətindən daha çoxdur ifadəsi yanlışdır. Və 6-cı şərtə nəzər yetirsək görə bilərik ki, yaz gecə-gündüz bərabərliyi günü Şaquli dirəyin kölgəsinin uzunluğu günorta vaxtı dirəyin öz uzunluğuna bərabərdir. Namizəd bilməlidir ki, bu məntəqə 45 cənub enliyində yerləşir. Yaz gecə-gündüz bərabərliyi günü günəş ekvatorda zenitdə olduğu üçün onun yerləşdiyi paralel arasında olan fərqə nəzərən Şaquli dirəyin kölgəsinin uzunluğu öz uzunluğuna bərabərdir. Beləliklə, bu sualımızın doğru cavabı 3-4-6 A bəndidir. Çox sağ olun, təşəkkür edirəm. Hörmətli izləyicilər, mən buradan bəzi şərtləri də baxıram, izləyirəm. Amma nəzərinizə çatdırım ki, bugün yalnız coğrafiya ixtisasından bağlı suallar sizə təqdim olunacaq. Yəni, sualların da bəziləri sizin üçün təhlil olunacaq. Amma ümumilikdə biz bütün ixtisaslara aid doğru cavabları sizə təqdim eləmişik yayımızın əvvəlində və yayın bitəndən sonra bu video Təhsil Televiziyasının Facebook səhifəsində yerləşdiriləcək. Ona görə təkrar baxmaq istəyənlər həmin videodan açıb doğru cavablara baxa bilərlər. Və biz növbəti suala keçirik. Üçüncü sualı zəhmət olmasa ekranda görək. Üçüncü sualın şərti belədir. Hansı şəhərdə 21 mart günü günorta vaxtı Şaquli basdırılmış dirəyin kölgəsinin uzunluğu dirəyin öz uzunluğuna daha yaxındır?
Namizədlər burada verilən şəhərləri tanımalıdır və bu şəhərlər məşhur şəhərlərdir. Təbii ki, Pekin, Oslo, Qahirə, Sankt Peterburq və Jakarta şəhərləridir. Eyni zamanda namizəd bilməlidir ki, 21 mart tarixində Günəş Ekvatorda zenitdə olur və Günəşin zenit enliyindən 45 dərəcə uzaqda olan məntəqədə əlbəttə kölgənin uzunluğu öz uzunluğuna bərabər olur. Amma bu sualda fərqli bir məqam mövcuddur. Namizəd bu fərqli məqamı müəyyənləşdirməlidir ki, həmin dirəyin kölgəsinin uzunluğu ilə öz uzunluğu arasında fərqin az olması müşahidə olunmalıdır. Təbii ki, Pekin şəhəri 40-cı şimal enliyində yerləşir və Pekin şəhəri eyni zamanda 45-ci təbii ki, şimal enliyinə daha yaxındır və Pekin şəhərində yerləşən bir dirəyin kölgəsinin uzunluğu eyni zamanda 45-ci paraleldə yerləşən bir dirəyin kölgəsinin uzunluğuna yaxın olacaq. Amma burada niyə görə Oslo, Qahirə, Sankt Peterburq və Jakarta olmur? Ona görə ki, Oslo daha şimalda, Sankt Peterburq eyni zamanda daha şimalda yerləşir. Kölgə arasında fərq çox olacaq. Qahirə 30-cu enliklərə yaxın yerləşir. Orada da həmsinin 45-ci enlikdən nisbətən uzaqdadır və eyni zamanda Jakarta şəhəri ekvator üzərində ekvator yaxınlığında yerləşir və nəticə etibarilə Jakarta'da deməli 45-ci paraleldən daha uzaqdadır. Beləliklə sualımızın doğru cavabı A bəndi Pekin. Çox sağ olun Mahir müəllim. Doğrudan mı bu sualı coğrafiya müəllimi olmaq istəyənlər üçün çətin hesab etmək olar? Yəni bu suallar həm düşündürücüdür, eyni zamanda kompleks biliklər tələb edir. Ona görə də keyfiyyətli müəllimləri seçmək üçün bu tip sualların işlənməsi vacibdir. Çox sağ olun, minnətdaram. Növbəti suala keçək, 6-cı sual. 6-cı sualı ekranda biz indi görəcəyik. 6-cı suala nəzər yetiririk. Bu sualda xəritə mövzusuna aid olan bir sualdır. 6-cı sualın şərtində qeyd olunur ki, diaqrama əsasən hansı xəritənin miqyasının daha böyük olduğunu müəyyən edin. Təbii ki, bu diaqramlarda sol tərəfdə xəritədəki, sağ tərəfdə isə həqiqi məsafələr verilmişdir. Yəni, xəritədəki məsafə həqiqi məsafə. Namizədlər bilir ki, ümumiyyətlə, miqyas kəmiyyətini müəyyən etmək üçün həqiqi məsafəni xəritəyə məsafəyə bölmək lazımdır. Sütunlara nəzər yetirsək görə bilərik ki, ümumiyyətlə, namizəd bu sualda iki seçim arasında qala bilər yalnız. Birinci və üçüncü seçimlər. Təbii ki, biz miqyas kəmiyyəti ilə miqyası qarışdırmamalıyıq. Təbii ki, burada birinciyə baxırıq, nəzər yetiririk birinci diaqrama. Bu birinci diaqramda həqiqi məsafəni xəritəyə məsafəyə bölərək miqyas kəmiyyətinin daha kiçik olduğunu alırıq. Amma üçüncü diaqrama baxanda həqiqi məsafəni xəritəyə məsafəyə bölüb miqyas kəmiyyətinin daha böyük olduğunu tapırıq. Əlbəttə ki, miqyas kəmiyyəti kiçikdirsə, o böyük miqyasdır. Nəticə etibarilə sualımızın doğru cavabı A bənd olacaq. Sağ olun. Əziz izləyicilər, mən nəzərinizə çatdırım ki, imtahan verilən gündən növbəti gün ərzində saat 11-dən başlayaraq apellyasiya müraciətləri eləyə bilərsiniz. Bu 48 saat müddətinə əhatə eləməlidir. Bunu da istədim, məlumatı istədim, nəzərinizə çatdırım. Və biz hazırda coğrafiya ixtisası üzrə bəzi sualları sizə təqdim edirik. Ekspertimiz Mahir Sərkərli həmin sualları sizin üçün təhlil edir. İndi hazırda 8-ci suala keçirik. 8-ci sual ekranda görünür. 8-ci suala nəzər yetirsək, şərtində görə bilərik ki, verilən coğrafi obyektlərin mütləq hündürlüklərinin artma sırasını müəyyən edin. Yəni, gördüyünüz kimi burada təbii ki, 5 coğrafi obyekt verib və bu coğrafi obyektlərin mütləq hündürlüyünün artma sırasına görə sıralamalıyıq. Namizədlər bilir ki, mütləq hündürlük dəniz səviyyəsindən ölçülür. Əlbəttə ki, burada verilən obyektlərin mütləq hündürlüyü dəniz səviyyəsindən aşağıdır, amma hamısı eyni hündürlükdə deyil, müxtəlif hündürlüklərdədir. O nöqtəyi nəzərdən bunların mütləq hündürlüyünün artması onların dəniz səviyyəsinə yaxınlaşması ilə müqayisə ediləcək. Və sualın şərtinə əsasən cavabı taparkən biz birinci növbədə tapmalıyıq ki, ən aşağıda yerləşən nöqtə, yəni məntəqənin, obyektin mütləq hündürlüyü, bu xor çökəkliyidir, ölü dənizin səviyyəsi 2 ilə işarə edilib, təbii ki, burada. Daha sonra Assal gölüdür, xor çökəkliyi təqribən 400 metrə yaxındır, Assal çökəkliyi 155 metrə yaxındır və üçüncü yerdə qərarlaşmış Karaciyə çökəkliyidir, 132 metrə yaxındır və dördüncü yerdə Ölüm dərəsi Şimali Amerikada, Kaliforniyada mənfi 86 metrə bərabərdir. Eyr gölünün səviyyəsi Avstraliyada mənfi 16 metrə bərabərdir. Və biz bu sualda mütləq hündürlüyün artmasını nəzərə alırıqsa, o zaman bizim düzülüşümüz təbii ki 2, 5, 3, 4, 1, yəni xor çökəkliyi, deməli Assal gölü, Ölüm dərəsi
karaciğer çökəkliyi və eyrgöl olacaq və doğru cavab A bəndidir. Çox sağ olun. İzləyiciləri gözlətmədən növbəti suala keçək. 10-cu sual ekrana gəlir. Onun sualın şərti belədir. Xəritə sxemdə 1-4-5 rəqəmləri ilə göstərilən əraziləri 2-3-6 rəqəmləri ilə göstərilən ərazilərdən fərqləndirən əlamət. Xəritə sxemdə nəzər yetirsək görə bilərik ki, 1-4-5 rəqəmi ilə göstərilən ərazilər düzənlik ərazilərdir. Arazboy düzənlik 1-4 Ceyran çöl, eyni zamanda 5 Samurda və Çovalığı, 2-3-6 isə gördüyümüz kimi Böyük və Kiçik Qafqaz Naxçıvan yüksək dağlıqlarıdır. Və biz bu məntəqələrin yerlərini dəqiqləşdirəndən sonra, yəni artıq bizə məlum olandan sonra ki, bu məntəqələrdə hansı relief vahidləri var, onların mütləq hündürlükləri nə qədərdir, ondan sonra sualın izahını, əlbəttə sualın həll olunmasını etmək lazımdır. Təbii ki, 1-4-5 məntəqəsi, yəni düzənlik, 2-3-6 məntəqələri isə dağlıqdır. Belə yanaşsaq, daha rahat sualı tapa bilərik. Sualın şərtlərini bir-bir izah edəcəm sizə. Günəş radiasiyasının illik miqdarı daha çoxdur. Ölkəmizdə günəş radiasiyasının miqdarı düzənliklərdən əlbəttə ki, orta dağlığa doğru azalır, amma yenidən yüksək dağlıqda artır. Təbii ki, birinci şərt, yəni günəş radiasiyasının illik miqdarı daha çoxdur ifadəsi yanlışdır. Çünki burada ikinci, deməli üçüncü və altıncı məntəqələrdə təbii ki, günəş radiasiyasının miqdarı daha çoxdur. Deməli, birinci şərtimiz yanlışdır. İkinci şərtə nəzər yetiririk. Çayların əmələ gəlmək üçün təbii şərait əlverişli deyil. Deməli, burada birinci, eyni zamanda 4-cü və 5-ci məntəqələrdə çay əmələ gəlmə şəraiti normal deyil və yaxud da çay əmələ gəlmə şəraiti üçün təbii əlverişli şərait yoxdur. Niyə görə? Çünki onlarda yarım səhra, quru çöl iqlimi hakim olduğuna görə yanıqların miqdarı buxarlanma qabiliyyətindən daha azdır və nəticə itibari ilə bu da çay əmələ gəlmə şəraitini zəif edir və yaxud da mövcud deyil. Burada bizim ikinci şərtimiz doğrudur. Üçüncü şərtə baxırıq, tektonik çökmə zonasında yerləşir. Bəli, tektonik çökmə Kür çökəkliyi və eyni zamanda Ön Qafqaz çökməsində yerləşir. Üçüncü şərtimiz doğrudur. Dördüncü şərtdə arid inundasiyon relief formalarına rast gəlinir. Yəni, arid inundasiyon relief formaları var, əlbəttə ki, burada dördüncü məntəqədə Ceyran çöldə, amma digərlərində isə rast gəlinmir. Bu yanlışdır. Beşinci şərtə baxırıq, buxarlanma qabiliyyəti daha yüksəkdir. Biz bilirik ki, ölkəmiz ərazisində düzənliklərdə havanın temperaturu dağlıq ərazilərdən daha çoxdur. Havanın temperaturunun çoxluğu buxarlanma qabiliyyətinin yüksək olmasına gətirib çıxarır. 2-3-5 doğru fikirlərdir. Və mən eyni zamanda 1-4-6-nı da sizə izah edeyim. Daha doğrusu 1-4 izah etmişəm, 6-nı da izah edeyim. Yağıntılar əksər hissəsi ilin isti dövründə düşür. Təbii ki, 1-4-5 məntəqələrində yağıntıların əsas hissəsi ilin soyuq dövründə düşür, çünki onlarda mülayim istiqlim tipi hakimdir. Beləliklə, bizim sualımızın doğru cavabı C bəndidir. Çox sağ olun, minnətdaram. Nəzərinizə çatdırım ki, hazırda coğrafiya ixtisası üzrə suallar izah olunur. Bugün biz yalnız coğrafiya fənni üzrə bəzi tapşırıqlar sizə təqdim eləyəcəyik. Aysel xanım soruşur, izləyicilərdən biologiya ilə bağlı suallar və doğru cavabları soruşur. Aysel xanım, nəzərinizə çatdırım ki, dünənki yayımızda biologiya ilə bağlı bəzi suallar təhlil olunub. Hazırda o videonu siz Təhsil Televiziyasının Facebook səhifəsində tapıb baxa bilərsiniz. Və bugün yalnız, dediyim kimi, coğrafiya ixtisasından bağlı suallar izah olunacaq. Ekspertimiz, çünki coğrafiya üzrə mütəxəssisimiz Mahir Sərkərli hazırda sizə bu sualları, yəni bu fən üzrə sualları izah eləyir. 11-ci suala keçək, zəhmət olmasa. 11-ci sualda namizədlərdən soruşulur ki, cədvələ əsasən düzgün olmayan sıraları müəyyən edin. Cədvəldə sıralar verilmişdir, qeyd olunduğu kimi. Sıralarda əsas faydalı qazıntı, eyni zamanda faydalı qazıntı yatağının adı və yerləşdiyi inzibati rayon qeyd olunmuşdur. Biz burada düzgün olmayan fikirləri seçməliyik təbii ki. Birinci sırada Seolit, Ağdağ, Tovuz inzibat rayonunda yerləşir ifadəsi doğrudur. İkinci, Xromit, Göydərə, Kəlbəzər. Xromit yatağı, Göydərə, təbii ki, Xromit ehtiyat Göydərə yatağındadır və Kəlbəzərdə yerləşir doğru ifadədir. Üçüncü sırada, deməli, polimetal, gümüşlü, ordubat. Polimetal gümüşlü də deyil, daha doğrusu polimetal ehtiyatları gümüşlü yatağındadır, amma gümüşlü yatağı Ordubad inzibat rayonunda deyil, yanlışdır. Üçüncü,
Dördüncü, mis, Qaradağ, Daşkəsən. Mis ehtiyatları Qaradağ yatağındadır və Qaradağ yatağı Daşkəsən deyil, Gədəbəydədir. Bu da yanlışdır. Beşinci, Civə, Şorbulaq, Laçın. Civə Şorbulaqdadır, doğrudur, amma Laçın deyil, Kəlbəcərdir. Bu da yanlışdır. Altıncı, Gips, Ağzakənd, Göranboy, doğrudur. Biz sualın şərtində diqqətlə nəzər yetirsək görə bilərik ki, cədvəli əsasən düzgün olmayan sıraları soruşur və düzgün olmayan sıralar, bir daha təkrar edirəm, 3 polimetal gümüşlü ordubad, 4 mis Qaradağ Daşkəsən, 5 civə şorbulaq Laçın, doğru cavabımız 3, 4, 5 Y bəndidir. E variantı, deməli keçirik 15-ci suala. 15-ci suala nəzər yetirsəz görə biləriz. Görə bilərik ki, bu sualda iqlim diaqramı verilmişdir. Birinci növbədə namizəd iqlim diaqramının hansı iqlim tipinə aid olduğunu müəyyənləşdirməlidir, hansı iqlim tipinə aid olduğunu müəyyənləşdirməlidir və bu iqlim tipinin yağıntı və eyni zamanda illik temperatur şəraitində nəzər yetirsək görə bilərik ki, bu iqlim tipi əsasən Aralıq dəniz iqlim tipinə aiddir, Cənub yarımkürəsinin xarakterikdir. Amma sualın şərtində bu iqlim diaqramının aid olduğu iqlim tipinə aid olan xüsusiyyətləri soruşur. Yəni bu iqlim diaqramına diaqramının aid olduğu iqlim tipinə aid olan xüsusiyyətləri soruşur. Təbii ki bu Aralıq dəniz iqlimidir. Bunu müəyyən edəndən sonra biz şərtlərə nəzər yetirək. Baxırıq ki birinci şərtdə həm şimal, həm cənub yarım kürəsində rast gəlinir. Əlbəttə ki namizədlər bilir ki Aralıq dəniz iqlim tipi subtropik iqlim qurşağının əsas iqlim tiplərindən biridir. Həm şimal, həm də cənub yarım kürəsində bu iqlim tipinə rast gəlinir. Birinci ifadə doğrudur. İkinci ifadəyə baxıram, Tasmaniya və Sicilya adasında yayılmışdır. Bilirsiniz ki, Sicilya adasında Aralıq dəniz iqlim tipinə rast gəlinir, amma Tasmaniya adasında buna rast gəlinmir. İkinci ifadə yanlışdır. Üçüncü, yayıldığı bütün ərazilərdə yağıntıların çox hissəsi iyun, iyul, avqust aylarında düşür. Diaqrama baxanda namizəd görə bilər ki, yağıntılar iyun, iyul, avqust aylarında düşür. Amma şərti oxusa görə bilər ki, orada qeyd olunub ki, bu iqlim diaqramının aid olduğu iqlim tipi. Bu iqlim tipi şimal yarım kürəsində yağıntılarının çox hissəsi təbii ki dekabr, yanvar, fevral aylarında müşahidə olunur. Təbii ki üçüncü şərt yanlışdır. Dördüncü şərtə nəzər yetiririk. Yayıldığı ərazilərdə sitrus meyvəsliyi üçün əlverişli təbii şərait mövcuddur. Aralıq dəniz iqlim tipində yağıntıların nisbətən çox düşdüyü ərazilərdə təbii ki sitrus bitkiliyi üçün əlverişli şərait var. Dördüncü şərt doğrudur. Beşinci şərtə baxırıq. Yayıldığı ərazilərdə torpaqlar yay aylarında suvarılır. Aralıq dəniz iqlim tipində yayı quraq kestiyi üçün, yəni yağıntılarının çox hissəsi qış aylarında düşür. Əkinçilik əsasən yay fəslində baş verir. Ona görə yay aylarında suvarmaya böyük ehtiyac var. Doğrudur. Deməli, 1, 4, 5 doğru ifadədir. Lakin 6-cı şərtə baxırıq. Şimali Amerikada rast gəlinmir. Əlbəttə, Şimali Amerika materikinin qərb hissəsində subtropik iqlim qurşağının Aralıq dəniz iqlim tipinə biz rast gələ bilərik. Beləliklə, bizim sualımızın doğru cavabı 1, 4, 5 C bəndidir. Çox sağ olun, minnətdaram. Sonuncu 17-ci sual qaldı. Zəhmət olmasa onu da izah eləyək. 17-ci sualı indi ekranda görürük. 17-ci suala baxsaq, görə bilərik ki, şərt belə qeyd edilib. Verilmiş iqlim diaqramına uyğun gələn məntəqələrin yerləşdiyi inzibati rayonlar üçün oxşar xüsusiyyətləri müəyyən edin. İqlim diaqramları orta məktəb dərsliklərində, eyni zamanda atlaslarda öz əksini tapmışdır. Birinci iqlim diaqramı Zaqatala şəhəri üçün xarakterik olan bir iqlim diaqramıdır. İkinci iqlim diaqramı isə Quba şəhəri üçün, Quba üçün xarakterik olan bir iqlim diaqramıdır. Biz bu iqlim diaqramlarının hansı şəhərlərə aid olduğunu bilərək, İnzibati rayonları müəyyəndir. Təbii ki, Zaqatala şəhəri Zaqatala İnzibati rayonunda, eyni zamanda Quba da Quba İnzibati rayonunda yerləşir. Bunu müəyyən etdikdən sonra biz həmin o inzibati rayonlara aid olan oxşar xüsusiyyətləri müəyyən etməliyik. Təbii ki, Quba və Zaqatala inzibati rayonları üçün bir çox oxşar xüsusiyyətlər vardır. Onları mən bir-bir izah edəcəm. Birinci sırada ifadədə görürük ki, qeyd edilib ki, dağ çəmən və dağ meşə landşaftına malikdir. Əlbəttə ki, Quba və Zaqatala inzibati rayonlarının relyef vahidlərinin düzülüşü elədir ki, onlarda həm dağ çəmən, həm dağ meşə landşaftlarına rast gəlmək mümkündür. Birinci şərt doğrudur. İkinci şərtdə Xəzər dənizinə çıxışı vardır. Nə Quba inzibati rayonunun, nə də Zaqatala inzibati rayonunun Xəzər dənizində heç bir halda çıxışları mövcud deyildir. Üçüncü şərt xarici ölkə ilə həmsərhəddir. Zaqatala inzibati rayonu xarici ölkələrlə həmsərhəd olduğu halda Quba inzibati rayonu heç bir xarici ölkə ilə həmsərhəd deyil.
Üçüncü şərt doğru deyil. Dördüncü şərt Qafqaz dil ailəsinə mənsub olan xalqlar yaşayır. Həm Zaqatalada avarlar, eyni zamanda Qubada Qafqaz dil ailəsinə mənsub olan xalqlar yaşayır. Dördüncü şərt doğrudur. Beşinci şərtə baxırıq. İki fiziki coğrafi vilayət ərazisində yerləşir. Zaqatala həm Kürt çökəkliyində, eyni zamanda Böyük Qafqaz fiziki coğrafi vilayətində yerləşdiyi halda Quba isə yalnız Böyük Qafqaz vilayətində yerləşir. Bu şərt doğru deyil, oxşar deyil. Yəni 6-cı şərtə baxırıq. Mezozoy erasının süxurları yayılmışdır. Həm Zaqatala, həm Quba inzibat rayonlarının mütləq hündürlükləri çox olduğu üçün mezozoy yaşlı süxurlara rast gəlinir. Beləliklə bu sualımızın doğru cavabı 1, 4, 6 A bəndidir. Çox sağ olun, təşəkkür edirəm Mahir müəllim iştirakınız üçün. Minnətdaram. Əziz izləyicilər, beləliklə bizim indiyə qədər bu imtihan müddətində sizə göstərdiyimiz, təqdim elədiyimiz izahlar ixtisas suallarından bağlı izahlarımız yekunlaşır. Bildiyiniz kimi bugün imtihanlar informatika, rus dili, coğrafiya, rus dili və ədəbiyyat üzrə keçirilir və biz hazırda sizə coğrafiya ixtisası üzrə suallardan bəzilərini təqdim etdik. Mahir Sərkərli ekspertimiz sizin üçün bəzi sualların təhlilini verdi və izahını verdi. Onu da nəzərinizə çatdırım ki, bugün imtihana qatılan namizədlər növbəti gün saat 11-dən başlayaraq 2 gün ərzində apellyasiya müraciəti eləyə bilər. İndidən müəllim olmaq şansını əldə edən namizədlərimizə uğurlar arzulayırıq. Sağ olun, salamat qalın.